prezidentə dəstək ictimai birliyinin sədri Nəbi Qafarovun intim görüntüləri yayılıb. Həqiqətən də videoya baxdım. Çox biabırçılıqdır. Bu Nəbi Qafarov öz yanına katıbə kimi götürdüyü baldzının qızını intim təklif edib. Və aldığımız məlumata görə həmən bu qız öz yahın qohumlarına bu məsələni bildirib və yaxın qohumları da həmin o cünü evə baskın ediliblər. İt balası kimi bu Nəbi Qaparovu çırpıblar. Video görüntülər var. Facebook-da görənlər varsa artıq bilirlər hansı videodan gedir söhbət. Və kim istəyirsə bu günləri SPB kanalında, Telegramın SPB kanalına daxil olub həmin videoya baxa bilərlər. Bakı vaxtıyla saat 22:00-da. Amma xahiş edirəm ki, qadınlar, bir də az yaşlı uşaqlar o videonu izləməsinlər. Bu Nəbi Qafarov, Prezidentə Dəstək İctimai Birliyinin sədridir. İlham Əliyev. Gör, səni kimlər dəstəkləyir. Mən qınamıram. Bunlar da sənin kimi dələduz şəxsiyyətini itilmişlərdi. Bunlar da insanlığın nə olduğunu bilməyənlərdir. Sən ətrafında istərsənin qaynatan da beləncədir. Bakı yalama qatarını oxşuyanlar hamısı və o işdə məşğuldular. Səlim məmurların da o işdə məşğuldur. Yəni yap hakimiyyəti biabırçı bir vəziyyətdədir. Biri gedib hansısısa bələdiyyədə katibəsinin gün deyməsinə əl vurur. Sonram deyir ki, mən onu qızım kimi sığallanmışam biri öz çatibəsini hamilə qoyur biri də bax bax öz baldzının qızına tama salan əclaf bir şərəf bir qeyrət sizin iç üzünüz budur siz Azərbaycan xalqını yaxşılarından eraq çalışırsınız ki yoxsulluğa çəkmisiniz və çalışırsınız ki kim pul müqabilində yatağa yatırsa onları da pozğun edəyəsiniz. Ayl Azərbaycan bu rejim getməlidir. Mən həmin fotoşəkli isə sizə təqdim edirəm. Siz də baxın. Siz də görün ki bax b prezidentə dəstəy ictimai birliyinin sədri Qafarovun intim görüntüləri yayılıb. Həqiqətən də intim görüntülərdir. Həqiqətən də dəhşətli bir faktdır. Bu isə İlham Əliyevə bir şapalaqdır. Bəli, onsuz da İlham Əliyev öyrəşib beləcə şapalaqlara. İlham Əliyevin İslə Milli Məclisində tualetdə e, nə idi o, Siavuşun arvadı, Səbnə Əliyeva idi, nə idi? Onun zikil dəştliyini biz dəfələrlə demişik bu söhbət bizə məs deputatlar tərəfindən çatdı. Amma siz bunları bilmirsinizmi? Bu Azərbaycanı az pozğunçuluğa çəkin. Biraz şərəfiniz, qeyrətiniz olsun. O da bazarda satılmır ki, İlham Əliyev gedib alasa. Şent TV-ni izləyin, Şent TV-də var. Bu çox maraqlıdır.